İstanbul'da keçirilən Texnofest 2021 davam edir. Dünyanın ən böyük texnologiya, mülki və hərbi aviasiya kosmik texnologiya festivalının növbəti gününün. Xüsusi müxbirimiz Neymət Əkbərlinin sürətində. Bu möhtəşəm Texnofestin 5-ci günüdür. Bu 5 gün içərisində buranı 550 mindən artıq insan ziyarət edib. Festivalın bugünkü fərqli qonağı isə Türkiyənin prezidenti Rəcəb Tayyip Erdoğandır. Rəcəb Tayyip Erdoğan çıxışında Türk gənclərinin müasir innovativ texnologiya həvəsini artırmaqda bu festivalın müstəsna rolundan bəhs etdi. Türkiyə prezidenti bildirdi ki, festivalın ilk keçirildiyi ildə gənclərin innovativ layihələrinə ayrılan pul 2 milyon Türk lirəsi təşkil edirdisə, bugün bu vəsait 12 milyonu keçir. Həmçinin vurğulandı ki, artıq bu festival beynəlxalq səviyyəli tədbirə çevrilib. İnsansız hava araçlarımızın dünya basınında manşetleri süslediği gibi, Teknofest'te dünya medyasının gündeminde bir numara olmalıdır. İnşallah önümüzdeki yıldan itibaren Teknofest'i uluslararası bir marka haline getirecek Can Azerbaycan'dan başlayarak dost ve müttefik ülkelerde de düzenleyeceğiz. Texnofest'deki Azerbaycan Milli Pavilyonunda yerli startupçılarımız global bazara çıxış imkanı elde ediblər. Investorlarla yeni müqavilələr bağlayıblar. Gördüyünüz kimi festivalın 5-ci günü olmasına baxmayaraq Milli Pavilyonumuza ziyaretçi axını davam etməkdədir. Azerbaycan pavilyonunda agrodron, ağılı löfə, ağılı sayğac, ağılı eynək, 2 displeyli tablet, zərbə hərbi hava qüvvələrinin taktiki və strateji tənimlərinin aparılması üçün simulator, Zəfər yolu kosmik stansiya modeli kimi startup layihələri sərgilənir. 11 startupla təmsil olunuruq burada. Bilirsiniz ki, həm təhsil ocağı var, həm IT şirkət var. Çox maraqlı startuplardır. Çox populyardır bizim pavilyon burada. Ondan əlavə mən eşitdim ki, müqavilələr imzalanıb, artıq bizim şirkətlər burada müqavilələr də imzalanıb. Təbii ki, bu çox sevindirici haldır. 5 dənə layihə ilə bura qəbul olmuşduq, bu ilə iştirak eləmişdik. Bunlardan ən çox rəqbət görənləri ağıllı məktəb oldu, ağıllı eynək oldu. Azərbaycanın zərbə proyektini təqdim edirəm. Zərbə proyekti hərbi hava qüvvələrinin taktiki və taktiki təlimlərinin aparılması üçün virtual reallıq dediyimiz ortamda yerinə yetirilir. Festivalın ən maraqlı komponentlərindən birini təşkil edən hava şouları da davam edir. Çünki bu da gənclər arasında müdafiə sənayesi və hərbi texnologiyalara marağın artmasına öz tövbəsini verməkdədir. Neymət Əkbərli, Tural Orucov, Azərbaycan Televiziyasının Türkiyə Bürosu, İstanbul.